son ortodoks hadiseleri ile bağlı tutulan insanların əfə düşməməsi məsələsində. Mən inanıram ki, əf komissiyasının heç bir üzvü bununla bağlı ciddi bir təşəbbüs etməyib ki, birdən ölkə rəhbəri düşünər ki, yox, bunlar işitçidirlər, işi də kömək edəndirlər ya nədirlər. İnanıram ki, Tovuz hadisələri ilə bağlı tutulan insanlar haqqında əf komissiyası heç bir təşəbbüs etməyib. Bu fikirləri Kanal 13-ün hüquq işığında verilişində çıxışı zaman hüquqşünas Əlayif Həsənov bildirib. Bizim təfəkkür 30-cu illərin təfəkkürüdür. Damğa vurulubsa, onu nə məhkəmə sistemi, nə prokuror nəzarəti, nə də ombudsman nəzarəti xilas edə bilmir deyə o əlavə edib. Elə bilin ki, yuxarıdan bir göstəriş olurdu. Ölkədə işit təhlükəsi var, ya ölkədə bir radikal təhlükə var. Ölkə Azərbaycan elə bir coğrafiyadadır ki, yəni bütün dünyanın hər yerində radikal dini təşkilatlar, millətçi təşkilatlar, başqa təşkilatlar var. Bunların Azərbaycana da təhlükəsi olmamış deyil. Amma məsələ burasındadır ki, 30-cu illərdə necə ki, iqtidai araşdırma orqanları, məhkəmələr, siyasi konyunkturanı tuturdular, başlayırdılar cinayətkar axtarmalı ölkə daxilində. Tapırdılar və aşağıdan yuxarı bütün məhkəmələrdə onu ştampov edirdilər. Hesab edirdilər ki, məhkəmələr ki, bu işdə qanunun üstünə düz baxsalar, bir növ kiməsə ürək yumşaqlıq eləmiş olurlar. Lap elə bax, bu son otobus hadisələri ilə bağlı tutulan insanların əfə düşməməsi məsələsində. Mən inanıram ki, əf komissiyasının heç bir üzvü bununla bağlı ciddi bir təşəbbüs etməyib ki, birdən ölkə rəhbəri düşünər ki, yox, bunlar işitçidirlər, işi də kömək edəndirlər ya nədirlər. Heç nə, damğa vurulubsa, onu nə üç pilləli məhkəmə sistemi xilas edir, nə aşağıdan yuxarı prokuror nəzarəti, ombudsman nəzarəti, heç bir nəzarət. Mən ona görə deyirəm ki, dəyərli tamaşaçılar, bizdə təfəkkür bu sahədə. 30-cu illərin təfəkkürüdür. Sanki Vışinskini bu insanlar dinləyirlər, deyir ki, sübutların şahı etirafdır, döyüb etiraf ifadəsi alırlar. Başqa da bir mexanizmdə belə də gedir. Baxın, başqa işlərdə heç birində aşağıdan yuxarı üç pilləli məhkəmə sistemi şəxsin təqsirsizliyi ilə bağlı məsələni dilə gətirməyib. Heç birində ombudsman institutu işləməyib. Ədliyyə institutu, yəni həbsxanalara prokuror nəzarəti, ədliyyənin özünün nəzarəti, vəkil institutu heç biri işləməyib. Heç biri. Və işləmir bu deməli mexanizmlərin heç biri. Nə qədər ki, bu davam eləyir, Azərbaycanda istənilən qədər toplu işi də quraşdırmaq olar, xanlar işi də quraşdırmaq olar, Zərdab işi də quraşdırmaq olur, Sumqayçı istənilən qədər quraşdırmaq olur.